Azərqaz İstehsalat Birliği tərəfindən Oğuz rayonunun Yemişanlı və Calut kəndlərinin qazlaşdırılması işləri başa çatdırılıb. 112 abonenti olan Yemişanlı kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 15.292 metr olan müxtəlif diametrli polietilen metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib, mənzillərə 112 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Qaz xəttinin açılışını bildirən məşəl alovlandırıldıqdan sonra mənzillərə verilən təbii qaza baxış keçirilib. Bizdə böyük bir şənlik var. Qazın açılışını eləyirik. İndiyə kimi əzab çəkmişik. Odunla, ocaqla, tüstüklə, nəvələrim, gəlinim, özüm əzab çəkmişəm. Çox razıyıq. Calut kəndində də 285 abonent qazla təmin olunub. Ümumi uzunluğu 29.321 metr olan müxtəlif diametrli polietilen metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib, mənzillərə 285 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Təbii qazın verilişinin rəmzi olan məşəl alovlandırılıb. Sonra evlərdə qazın istifadəsindən baxış keçirilib. Əvvəl elə balon qaz işlədirdik, odun yandırırdıq. İndi Allaha şükür, biz üçün arxeynlik oldu, qadınlar üçün. Təmizlik oldu. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Oğuz.